Bugün Yeni Azərbaycan Partiyası Qadınlar Şurasının yaradılmasının 20 illiyi münasibətilə Uğurdan Uğura 20 il adlı tədbir keçilib. Əvvəlcə tədbir iştirakçıları Fəxri Xiyabanda Ulu Öndər Heydər Əliyevin məzarını ziyarət ediblər. Tədbirdə Azərbaycan Respublikası Baş Nazirinin müavini, Yeni Azərbaycan Partiyasının sədr müavini, icra katibi Əli Əhmədov, Milli Məclisin vitse spikeri, Yeni Azərbaycan Partiyası İdariyyətinin üzvü Bahar Muradova, Yeni Azərbaycan Partiyası icra katibinin müavini, Millət Vəkili Siyavuş Novruzov, Dini Qurumlarla İş üzrə Dövlət Komitəsinin sədri, Partiyanın icra katibinin müavini Mübariz Qurbanlı, Yeni Azərbaycan Partiyasının rayon təşkilatlarının sədrləri, millət vəkilləri və digər qonaqlar iştirak ediblər. Yeni Azərbaycan Partiyası Qadınlar Şurasının sədri Nurlana Əliyeva məruzə ilə çıxış edərək ötən dövr ərzində şuranın fəaliyyəti haqqında ətraflı məlumat verib. Bu dünyaya gələn hər bir insanın kimliklərinə böyük yaradan tərəfindən müxtəlif vəzifələr qoyulur. Valideynlik, evladlıq, qohumluq, qonşuluq, vətəndaşlıq, insanlıq vəzifələri. İnsan isə özünü dərk etdiyi gündən bu vəzifələri həyata keçirmək, öz borcuna sadiq olmaq məqsədi daşıyır. Bu vəzifələrin ən şərəflisi və çətini vətəndaşlıq borcunu yerinə yetirilməsidir. Bu borcu ödəmək naminə insan vətəndaş məsləkcə, əqidə itibarilə eyni mənalı insanların birliyinə sığınır, öz həyatını vətənə, millətə, devlətə, onların səadətinə, yüksəlişinə və davamlı tərəqqisinə həsr etməlidir. Belə məsləkli, vətəndaş mövqeyli insanları cəm edib eyni mərama məqsədə yönəltmək də hər lideri müəssər olan hünər, bacarıq, fərasət deyil. Məhz bu unikal fərasəti ilə 9 milyonluq xalqın fəlakətlər girdabında çaşqın qalıb inlədiyi bir zamanda Ulu Öndər Yeni Azərbaycan Partiyasını yaratmaqla xalqın mənəvi gücünü səfərbər edərək görülməmiş bir möcüzə ilə vətənin tamamilə məhv olmasının qarşısında yüksək siyasi peşəkarlıqla hava bürüdü. Milli Məclisin vitse spikeri Bahar Muradova bildirib ki, tale və tarix bu partiyanın üzərində məsuliyyət qoyub və bugün yalnız uğurlardan danışmaq olar. Bugün Yeni Azərbaycan Partiyasının sıralarında 100 minlərlə qadın cəmləşir, öz fəaliyyətləri ilə Azərbaycana xidmət edirlər. 20 illik tarix haqqında danışarkən biz ən çox yadda qalan uğurlarımızı qeyd edirik və əlbəttə ki, bu illər ərzində üzləşdiyimiz çətinliklərimiz, problemlərimiz də az olmuyor. Amma uğurun doğurduğu inanla sabaha çox nikbin nəzərlərlə baxa bilmişik və bu çətinliklərin öhdəsindən gəlmək üçün özümüzdə güc və cəsarət tapmışıq. Yeni Azərbaycan Partiyasının sıralarına Azərbaycanın bütövlükdə seçilmiş insanları cəlb olunub və o sırada qadınlarımızın da daha fəal, daha cəsarətli və ölkə həyatına cavabdehlik məsuliyyəti daşıyan kəsimi cəlb olunub. Bu illər ərzində biz Azərbaycan quruculuğunda addım-addım ilərləmişik. Hər gün qarşımızda duran vəzifəyə məsuliyyətlə yanaşmışıq və bunun taleyi və tarixi bizim üzərimizə və bizim çiyinlərimizə qoyduğumuz bir məsuliyyət kimi yanaşmışıq. Buna görə də işimizə məsuliyyətlə yanaşmışıq. Və odur ki, uğur bizi müşahidə edir. Və təsadüfi deyil ki, bütövlükdə Azərbaycan haqqında danışanda göz önündə yalnız uğurlar sıralanır. Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri İcran Hüseynova qeyd edib ki, partiyanın Qadınlar Şurası cəmiyyətimizin inkişafına mühüm tövbə verir. İcran Hüseynova həmçinin Dövlət Komitəsi adından qadın hüquqları sayəsində siyasi fəaliyyətinə görə Yeni Azərbaycan Partiyası Qadınlar Şurasına mükafat təqdim edib. Daha sonra Yeni Azərbaycan Partiyası Qadınlar Şurasının bir qrup üzvünə mükafatlar təqdim olunub. Partiya sədrinin müavini İcra Katibi Əli Əhmədov bildirib ki, Yeni Azərbaycan Partiyasının Qadınlar Şurasının yaranması partiya tarixində əlamətli hadisədir.
Partiyanın xətti ilə bir çox qadınlar ictimai siyasi həyatda aktiv iştirak etmək imkanı qazanıblar və tarix Yeni Azərbaycan Partiyası Qadınlar Şurasının yaradılmasının necə uğurlu addım olduğunu sübut edib. Yeni Azərbaycan Partiyasının özünün keçdiyi şərəfli yol kimi, onun Qadınlar Şurası da şərəfli, zəngin hadisələrlə dolu olan bir yol keçimdir. Və təbii ki, etiraf etmək lazımdır ki, Qadınlar Şurasının 20 illik şərəfli yolu Yeni Azərbaycan Partiyasının tarixinin bir parçasıdır, özü də şərəfli bir parçasıdır. Yəqin ki, Qadınlar Şurası yaranmasaydı, Qadınlar Şurası olmasaydı, bütün qadınların Yeni Azərbaycan Partiyasının fəaliyyətində iştirakçılığı olmasaydı, Yeni Azərbaycan Partiyasını bugün bizim gözlərimizin önündə canlanan bir partiya kimi təsəvvür etmək mümkün olmazdı. Bugünkü Yeni Azərbaycan Partiyası formalaşa bilməzdi. Bugünkü ictimai siyasi həyatımızda qüdrətli mövqeyi ilə seçilən bir siyasi təşkilat səviyyəsinə gəlib çata bilməzdi. Bu mənada Heydər Əliyevin bu istiqamətdə həyata keçirdiyi siyasətin attığı bu addımın nə qədər özünü doğruluğu güman edirəm ki, hər birimizə aiddir. Bugün Azərbaycanın qadınları təkcə Yeni Azərbaycan Partiyasının sıralarında deyil, bütövlükdə ölkəmizin ictimai siyasi həyatında yaxından iştirak edirlər. Təbiidir ki, bu Heydər Əliyev tərəfindən əsası qoyulan siyasətin bugün Heydər Əliyev siyasətini uğurla davam etdirə İlham Əliyevin reallaşdırdığı siyasətlə bilavasitə əlaqədardır. Daha sonra yubiley münasibətlə təşkil olmuş konsert proqramı təqdim edilib. Cabir Məmmədov, İntizar Məmmədov, Samir Paşayev, Səs TV.